Qazaxın qəbristanlıq yolu acınacaqlı vəziyyətdədir. Söhbət rayonun Ağköynək kəndi qəbristanlığından gedir. Bura tək Ağköynək kəndi üçün deyil, həmçinin rayonda məskunlaşmış 7 məcburi köçkün kəndində dünyasını dəyişmiş insanların dəfni üçün də nəzərdə tutulub. Hətta bəzi hallarda Qazax şəhər sakinləri də dünyasını dəyişmiş yaxınlarını bu qəbristanlıqda dəfn edirlər. Magistral yolu ilə qəbristanlığı isə yalnız 1 kilometr məsafə ayırır ki, həmin yolda bərbad vəziyyətdədir. Bu isə sakinlərin haqlı narazılıqlarına səbəb olur. Qeyd edək ki, Qazax şəhərinə bitişik olan Ağköynək kənd qəbristanlığını magistral yoldan yalnız 1 kilometr məsafə ayırır ki, həmin 1 kilometr yol məsafəsi də çox acınacaqlı və bərbad vəziyyətdədir. Qeyd edək ki, yağmurlu hava şəraitində isə buradan keçmək tam çətinlik yaradır. Oğlum, bura yol çəkilməlidir də. Maşın simitlənməlidir bura. Tozdur təmiz bura, tozla gəlir, gedir. Narıq ölümüz ölüb. Allah rəhmət eləsin burada yatanlar. Yağış yağanda necə olur? Hatta olur, nə tər olur. Bura düzəlməlidir, dərdin alayım. Takır atıqır, elə güclə gəlir, videoda da danışıram. Biraz zat da olanda elə bil palçıq olur. Da xır olmasa heç buradan əmmək olmaz. Bu yol düzəlməli, ömrüm günüm sizə qurban. Yol toz torpa olur da yenə problem yaranır. Toz torpa, ona palçıq yağanda, asfalt yox, şey yox. Yağanlı olanda gedib gəlmək olmur. Bu indi hər adam da maşınla gəlib getməyə bacarmır. Eləsi var, maşını var, eləsi yoxdur. Məcburu ölüsün üstünə gəlməlidir. Haraya baxır bələdiyyə? Kəndin bələdiyyə sədri Nəzakət Mansurovanın sözlərinə görə kənd ərazisində bələdiyyə tərəfindən bir çox işlər görülsə də, 1 kilometrlik qəbristanlıq yolunun asfaltlanması üçün büdcədə yetərli vəsait yoxdur. Bələdiyyə sədri sözü gedən yolun təmiri üçün rayonun imkanlı şəxslərinə də müraciət edib. Yerli büdcəmdə istədiyim qədər pul yoxdur. Ona görə mən də pul olmadığı üçün o yolu ya gərək cəmaatla bərabərləşək, ya da gərək hansısa bir iş adamlarından xahiş eləyəm, biri qrider verə onu təmizlədir. Rayonun elə gözəl oğlanları var, imkanlı, belə nə tərdim, ali canab, savadlı. Onlar özləri baxsınlar televiziya vasitəsindən ki, həmin o qəbristanlıq yolunun, həmin toza bürünür cəmaat, ölü bastırılan vaxtı kütlə əgər bir 50 nəfər, 20 nəfər gedirsə, tozun içində olur. Bu da ölülərimizə hörmətsizlikdir. Əgər imkanları varsa, bizim o 1 kilometr olan qəbristanlıq yolunu bir balaca bərpaya ehtiyacları var. Qeyd edək ki, vətən müharibəsi zamanı həlak olmuş şəhidlərimizin bir neçəsi də bu qəbristanlıqda dəfn edilib. Mirqəmər Mənsimova, Kəmran Əskiparalı, Rüfət Tağıyev, Səs TV, Qazax.